Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddə. Əvvəlcə oktyabrın 21-i Hicri Şəmsi təqvimi ilə Mehr ayının 29-unu olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Güneylilər Azərbaycana qarşı təbliğata etiraz etdilər. İranda məcburi hicab qaydalarına görə iş yerləri bağlandı. İranın Həmasa verdiyi silahların miqdarı açıqlandı. Yaxın Şərqdəki münaqişədə 22 jurnalist öldü. Misirdən Qəzzaya humanitar yardımlar daxil olmağa başladı. İndi isə daha ətraflı. Güney Azərbaycanlı sosial media istifadəçiləri Senyun Terror Təşkilatının fəaliyyətinə görə hökumətə müraciət ediblər. Onlar bununla bağlı sosial media kanallarında paylaşım edib hökumətə müraciət ünvanlayıblar. Azərbaycanda axtarışda olan Hüseyniyun qruplaşmasının İrana sığınmış üzvlərinin Azərbaycan əleyhinə təbliğatları Güney Azərbaycanlı sosial media istifadəçilərinin narazılığı ilə qarşılanıb. Onlar bununla bağlı sosial media kanallarında paylaşım ediblər, hökumətə müraciət ünvanlayıblar. Güneyli sosial media istifadəçiləri qruplaşma üzvlərinin Azərbaycana qarşı təxribatçı fəaliyyətlər göstərmələri və həqiqətə uyğun olmayan təbliğatlar aparmaları barədə İran hökumətinə xəbərdarlıq ediblər. Bildirilib ki, Azərbaycana qarşı belə təxribatçı fəaliyyət İranda yaşayan çox milyonluq Azərbaycanlıların hakimiyyətə qarşı çıxmaları ilə nəticələnəcək. Qeyd edək ki, son günlər Hüseyniyun qruplaşmasının üzvlərinin İranın dövlət televiziyası kanallarında çıxışları artıb. Onlar Azərbaycanı İsrailə dəstək verməkdə günahlandırır, Azərbaycan hökumətinə qarşı çağırışlar edirlər. Davam edirik. İranda məcburi hicab qaydalarını pozanlara xidmət göstərdiyinə görə daha bir neçə iş yeri qapadılıb. Bu barədə polis idarələrinin ictimai məkanlara nəzarət bölmələri məlumat yayıb. Bildirilib ki, Tehran, Rəşt, Babülsər və Məşəd şəhərlərində 10 restoran, kafe və kitabxana məcburi icab qaydalarını pozanlara xidmət göstərdiyinə görə fəaliyyətlərinə qadağa qoyulub. Qeyd edək ki, son bir neçə ay ərzində İranda məcburi icab qaydalarına riayət edilməyən 3000-dən çox iş yerinin fəaliyyəti dayandırılıb. İranın Mazəndaran əyalətinin Babülsər şəhərində bir neçə sosial media kanalını idarə edənlər həbs edilib. Bu barədə yerli media fəalları məlumat yayıb. Bildirilib ki, sosial media fəallarını Təhlükəsizlik və Kəşfiyyat Nazirliyinin əməkdaşları saxlayıb. Onlar əks inqilabçı və hökumət müxalif qüvvələrlə əməkdaşlıqda günahlandırılıblar. Fəalların harda saxlanıldıqları barədə açıqlama verilməyib. Qeyd edək ki, iyun ayında İranın rəhbəri Əli Xamneyi sosial media istifadəçilərinə və fəallarına qarşı ölçü götürülməsini tələb etdikdən sonra təzyiqlər daha da artırılıb. Xamneyi sosial media istifadəçilərini və sosial medianı zərərli fəaliyyətdə ittiham edib və bunun qarşısını almağa çağırıb. Bir qrupun kiber məkan vasitəsilə xalqın əsəbləri ilə oynamaları və onların zehni təhlükəsizliklərini pozmaları qanuna ziddir. Məhkəmə orqanları bununla bağlı ciddi ölçü götürməli, nizam, intizam yaratmalıdır deyə İran rəhbəri deyib. Beynəlxalq Əfv Təşkilatı İranda həbsdə olan İsveç vətəndaşı Yuhan Flodrusun sərbəst buraxılması üçün Tehrana müraciət edib. Bu barədə təşkilatın saytında məlumat paylaşılıb. Bildirilib ki, 33 yaşlı İsveç vətəndaşının həbsi qanunsuzdur və ona qarşı irəli sürülən ittihamların heç bir əsası yoxdur. Yuhan Flodrus 2022-ci ilin yazında İrana səfər edib. O, aprelin 17-sində ölkəsinə qayıtmaq istədiyi vaxt hava limanında təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Qeyd edək ki, İsveç məhkəməsinin keçmiş İranlı prokuror köməkçisi Həmid Nurini ömürlük həbsə məhkum etməsindən sonra İranda bir neçə İsveç vətəndaşı müxtəlif ittihamlarla həbs edilib. İsveç vətəndaşının həbsinin Həmid Nuri ilə dəyişdirilməsi məqsədi daşıdığı ehtimal edilir. Davam edirik. İranın Həmasa maliyyə və silah dəstəyi verməsi barədə yeni məlumatlar yayılıb. Bu barədə Avropa Komissiyasının sədri Ursula von der Leyen danışıb. Ursula von der Leyen bildirib ki, Həmasın silah və hərbi texnikasının 93%-i İran tərəfindən təmin olunur. Derlin buna görə Tehran hökumətinə qarşı daha ağır sanksiyalar tətbiq edilməsini istəyib. O, Həmas və İsrail arasında müharibənin bölgəyə sirayət etmə təhlükəsinin real olduğunu bildirib və İsraillə qonşuları arasında dialoqun davam etdirilməsinə çağırıb. Fələstinin İslami Cihad Təşkilatının İrandakı nümayəndəsi Nasir Əbu Şərif, Həmas və Livan Hizbullahını İranın İslam Respublikasının qorunması üçün birinci və ikinci cəbhələr olduqlarını deyib, o bu barədə İran mediasına müsahibəsində bildirib.
Əbu Şərif deyib ki, Əli Xamneyi hər iki təşkilata İsrail qarşısında geri oturmamağı tapşırıb. Hizbullah İsrailə qarşı savaşda tərəfsiz deyil və müharibə ilə bağlı hesablanmış planları var deyə Nasir Əbu Şərif Hizbullahın müharibəyə qoşulacağı ehtimalına toxunub. Amerika Birleşmiş Ştatları Nümayəndələr Palatasının Respublikaçı üzvü Biden iqtidarına İrana sanksiyaların tam icrasını məcbur edən plan təqdim edib. Dörd bəndli planda dövlətin müəyyən sanksiyaları istisna edə bilmə hüququ dondurulub. Darelisa İrana sanksiyaların Biden iqtidarı tərəfindən icra olunmadığını və zəbt olmuş vəsaitin azad edilməsini qınayıb və neft sanksiyalarının tam icrasını Birləşmiş Ştatlar dövlətinə məcbur etmək məqsədi ilə plan irəli sürüb. Planın 1 və 2-ci bəndində Amerika Birləşmiş Ştatları prezidenti İrana hazır ki, neft sanksiyalarının tam icrasına məcbur olunub. Müəyyən sanksiyaları istisna edə bilmə hüququ dondurulmaqla Biden İranın vəsaitini azad edə bilməyəcək. 3-cü və sonuncu bəndə əsasən İraq və Şimali Koreyada azad edilmiş vəsait yenə zəbt olunacaq. Həmçinin İranın Beynəlxalq Valyuta Fondundan bir sıra vəsait istifadəsi hüququnun qarşısı alınacaq. Biden iqtidarı elə ilk vaxtlardan İranla yola getməyə başladı. Bunun nəticəsi İsrailə qarşı hazır ki, müharibədir. İqtidar cari ildə sistemli olaraq İranın neft sanksiyalarını azaldıb və tam icra olunmaması ilə hələ cari ildə Tehrana 50 milyard dollar qazandırıb. Ona görə də həmin məbləğlər terrorizmi dəstəkləmək üçün İranı daha da sırtıqlaşdırıb, deyə Darel bildirib. Buraxılışımız davam edir. Ölkəmizdə keçiriləcək Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminin məşqləri zamanı Azərbaycan və Türkiyə xüsusi təyinatlıları yüksək peşəkarlıq nümayiş etdirirlər. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Birgə təlimin növbəti məşqlərində həyəcan siqnalı ilə qaldırılan xüsusi təyinatlılar verilən tapşırıqa əsasən ərazinin qorunma xüsusiyyətləri və maskalanma vasitələrindən istifadə etməklə müxtəlif fəaliyyətləri yerinə yetiriblər. Plana uyğun olaraq döyüş meydanında qrupun qarşılaşa biləcəyi maneələr dəf edilərək şərti düşmənin yerləşmə məntəqəsinə qəfil basqın icra edilib. Düşmənin komanda idarəetmə məntəqələri, rabitə mərkəzləri sıradan çıxarılıb, eləcə də canlı qüvvəsi zərərsizləşdirilib. Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminin məşqləri devam edir. Bugün, oktyabrın 21-i Zəngilan rayonunun Mincivan qəsəbəsinin Ermənistan Silahlı Qüvvələrinin işğalından azad edildiyi gündür. Azərbaycanın qədim yaşayış məntəqələrindən biri olan qəsəbənin erməni işğalçılarının təmizlənməsindən 3 il ötür. 2020-ci il oktyabrın 21-də Mincivan qəsəbəsi ilə yanaşı rayonun Babaylı, 3-cü Ağalı, Sarıl, Xumarlı, Hacalı, Xurama, Cahangirbəyli, Turabad, İçəri Müşlan, Qıraq Müşlan, Məlikli, Üdgün, Baharlı, Cəbrayıl rayonunun Balyant, Papı, Tuluz, Tinli kəndləri, Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyid Əhmədli və Zərgər kəndləri işğalçılardan azad edilib. Azad olunan ərazilərə Azərbaycanın 3 rəngli şanlı bayrağı sancılıb. Prezident İlham Əliyevin 2020-ci il dekabrın 25-də və 2021-ci il iyunun 24-də imzaladığı müvafiq sərəncamlara əsasən bir qrup hərbi qulluqçu Zəngilanın azad olunmasına görə medalı ilə təltif edilib. Rayonun o cümlədən Mincivan qəsəbəsinin işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət nümayiş etdirən on minlərlə hərbi qulluqçu Zəngilanın azad olunmasına görə medalı ilə təltif olunub. Bundan başqa 2020-ci il noyabrın 8-də Mincivan qəsəbəsində Dövlət Sərhəd Xidmətinin sərhəd zastavasının açılışı olub. Burada Azərbaycan dövlət bayrağı qaldırılıb və sərhəd zastavası xidməti döyüş fəaliyyətinə başlayıb. Dünya gündəmi ilə davam edirik. Həmas radikal qruplaşması son 2 həftə ərzində Qəza bölgəsindən İsrail ərazisinə 6,9 mindən çox raket atıb. Statistik məlumatı İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti yayıb. İsrailə 6900-dən çox raket atılıb ki, onların da 450-dən çoxu uğursuz buraxılış olduğu üçün Qəzza ərazisinə düşüb. 2 həftə ərzində atılan raket və Həmas terrorçuları 1400-dən çox şəxsin ölümünə səbəb olub. Ümumilikdə 4600-dən çox insan yaralanıb, 200-dən çox İsrail və xarici dövlətlərin vətəndaşları girov götürülüb. Vurğulanıb ki, Həmasın 1000-dən çox yaraqlısı və onlarla lideri zərərsizləşdirilib. Həmas tərəfindən tutulan İsraillərin sayı 210 nəfərə çatıb. Bu barədə İsrail ordusunun sözçüsü Dani Hagari bildirib. Məqsədimiz onları geri qaytarmaqdır, deyə Hagari əlavə edib. Fələstin-İsrail münaqişəsi şiddətlənəndən indiyənə kimi 20-dən çox jurnalist ölüb. Bu barədə Jurnalistləri Müdafiə Komitəsi məlumat yayıb.
Oktyabrın 20-sinə olan məlumata görə hər iki tərəfdən olan 4000-dən çox ölü siyahısında ən azı 22 jurnalist var deyə hesabatda deyilir. Komitə öldürülən 22 jurnalistdən 18-inin Fələstinli, 3-ünün İsrailli və 1-inin Livanlı olduğunu qeyd edir. Bundan əlavə 8 media işçisi yaralanıb, daha 3 nəfər itkin düşüb və ya həbsdədir. Misirdən Qəzzaya humanitar yardımlar daxil olmağa başlayıb. Bu barədə Əl Ərəbiyyə telekanalı məlumat yayıb. Bildirilib ki, humanitar yardım maşınları Rəfah nəzarət məntəqəsindən Qəzza zolağına keçməyə başlayıb. İsrail qarşıdakı günlərdə əməliyyata başlasa, Qəzzanın altında iç-içə olan minlərlə tunelə qarşı döyüşməli olacaq. Sözü gedən tunellərin çoxu 30 metr dərinlikdə yerləşir və onlarla məxfi çıxışlara malikdir. İsrail bu tunelləri Qəzzanın metrosu adlandırır. Həmas üçün isə hücum və müdafiə üzrə həyati bir məsələ sayılır və onlardan silahların, o cümlədən raketlərin daşınması, depolanması, təlim və İsrail qüvvələrindən qaçmaq üçün istifadə edir. Belə bir həcmdə tunellər şəhər vəziyyətində müharibənin 1001 problemini daha da kəskinləşdirir. Bu səbəbdən baş nazir Netanyahu Həmasla müharibənin uzanacağını və çətin olacağını deyib. Tunellərdə həmçinin İsrailin müasir təhlükəsizlik xidmətlərinin gözündən yayınan və hava hücumu ilə dağıdıla bilməyən hərbi postlar mövcuddur. İsrail həmin tunellər səbəbindən mülki vətəndaşların Qəzzanı boşaltmağı tələb edib. Qəzza bölgəsi yer üzərində cəmiyyətin ən sıx yaşadığı məkanlardan biri olaraq 365 kvadrat kilometrdə 2 milyon insan yaşayır. Günün səsini izləyirsiniz. Ulu Öndər Heydər Əliyevin 100 illiyi çərçivəsində Beynəlxalq Muğam Mərkəzində xalq artistləri Fidan və Xuraman Qasımova bacıları ilə görüş keçirilib. İzləyək. Küçələrə su səpmişəm, yar kəməndə toz olmasın, yar kəməndə toz olmasın. Azərbaycanda gənclər siyasətinin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Həmin illər ümummilli lider, aydın və dəqiq strategiyası ilə gənclərin enerji və imkanlarını milli maraqlarımızın müdafiəsinə səfərbər etdi. Onların vətənpərvər ruhda formalaşmasına zəmin yaratdı. Belə ki, 2 fevral 1996-cı ildə keçirilən Azərbaycan gənclərinin birinci forumunda ümummilli lider onların qarşısında duran mühüm və vacib tarixi vəzifələri müəyyənləşdirdi. Sonradan isə Prezident İlham Əliyev gənclər siyasətinin inkişaf istiqamətini mövcud ənənələr əsasında daha da təkmilləşdirdi. Məhz bu uğurlu siyasətin nəticəsidir ki, bugün Azərbaycan gəncləri dövlət və quruculuq işlərində ölkə rəhbərlərinin ən yaxın köməkçilərinə çevriliblər. Gənclərlə görüş, onların uğurlu həyat hekayələri, əldə etdiyi nailiyyətlər, elmin və mədəniyyətin müxtəlif sahələrində bugün də uğurlu həyata keçirilir. Heydər Əliyevin 100 illiyi ərəfəsində keçirilən belə səmərəli görüşlərdən biri də bugün xalq artistləri Fidan və Xuraman Qasımova bacıları Muğam mərkəzində reallaşdırdılar. Azərbaycan opera sənətini nəinki ölkə daxilində və ölkə hüquqlarından çox soruzlarlarda yüksək şəkildə təbliğ edir. İllərdir xalq onlar olan sevgisinin rəngini yaşadı. Bugün çox bizim üçün həyəcanlı bir axşamdır. Bu axşamı biz həsr edirik Heydər Əliyevlə xatirələrimizə. Bəli,
bu il həsr olunur Heydər Əliyevin ulu öndərimizin 100 illiyinə və siz hamınız çox gözəl bilirsiniz ki, o bizim həyatımızda böyük rol oynayıb və sadəcə tamaşaçılarla biz öz xatirələrimizi bölüşmək istəyirdik və biz Mədəniyyət Nazirliyinə İrəli İctimai Birliyinə təşəkkür edirik ki, bu imkanı bizim üçün yaratdılar. Gənclərə dəstək olmaq necə bir hissdir? Gənclərə dəstək olmaq. Çox gözəl bir hissdir, Fidan. Çox gözəl bir hissdir. Biz hər zaman biz gənclərə dəstək onlardan. Bu günə qədər, bu ana qədər dəstək oluruq gənclərə. Çünki gənclər bizim gələcəyimizdir. Siz bizim gələcəyimizsiniz. Bu gözəl ölkəni uzaqlara siz aparacaqsınız. Təmsil edəcəksiniz. Kaş ki, o görəydi bugünü. Kaş ki, görəydi bugünü. Yəni, ölkəmizin belə inkişaf eləməyə, kaş ki, görəydi ki, bugünləri Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır, kaş onu görəydi. Ki, onun davamçısı, onun ehtibar etdiyi indiki prezidentimiz belə qələbələr Azərbaycana yaşatdı. Kaş ki, o görəydi. Amma o inanırdı ki, belə olacaq. İnanırdı. Ruhu sevinsin. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Güneylilər Azərbaycana qarşı təbliğata etiraz etdilər. İranda məcburi hicab qaydalarına görə iş yerləri bağlandı. İranın Həmasa verdiyi silahların miqdarı açıqlandı. Yaxın Şərqdəki münaqişədə 22 jurnalist öldü. Misirdən Qəzzaya humanitar yardımlar daxil olmağa başladı. Belə, hörmətli tamaşaçılar, bugünə və bu həftəyə çatdıracağım əsas xəbərlər bunlar idi. Növbəti həftədən görüşmək ümidi ilə salamat qalın.